Və biz həkim qonağımızla davam edəcəyik. Qeyd edim ki, Gülbaş xanım Məmmədova həkim, pediatr, naturopat, bioloji təbabət klinikasının Sumqayıt filialının həkimi bizimlədir. Gəlin Gülbaş xanım, xoş gəlmişsiniz. Xoş gördük, sabahınız xeyir olsun. Buyurun, mikrofon təqdim edək sizə. Əyləşə bilərsiniz. Deməli, Gülbacı xanım, çox maraqlı ümumiyyətlə sahəniz var. İstərdi ki, bu defisitli anemiya ilə bağlı söhbətimizə başlayaq. Ümumiyyətlə, bu defisitli anemiya nədir? Məsələn, bunu bilməyənlər, elmi dildə bunun mənasını başa düşməyən tamaşaçılarımıza necə izah edə bilərik? Defisitli anemiya dedikdə onu başa düşürük ki, yəni hər hansı bir qan azlığına səbəb olan hər hansı bir maddələrin çatmamazlığı. Yəni, bu əsasən dəmir çatmamazlığı fonunda gedir. Amma eyni zamanda folturşusunun B12 vitamin çatmamazlığı qan azlığına səbəb ola bilər və bir çox mikroelementlərin, misti, sinkdir, onların özündə müəyyən qədər çatmamazlığı qan azlığına səbəb ola bilər. Amma ən əsas dünya üzrə 80% anemiyaların içində dəmir defisit çatmamazlığı anemiyaya qan azlığına gətirib çıxarır. Gülbaş xanım, siz bir az həyəcanlısınız. Bir az nəfəsinizi, dərin səsinizdən hiss etdim. Rahat olun. Tələsməyin, rahat olun. Biz birdən qəfildən belə zəngdən sonra qonağımızı çağırdıq. Sizə fikir verməyin, biz alışmışıq onsuz da. Təbii ki... Bax, söylədiniz ki, dəmir çatışmazlığıdır və müxtəlif digər mineral maddələr var ki, onların çatışmazlığı defisitli anemiyaya gətirib çıxardır. Bəs bunun əlamətləri nələrdir? Biz necə müəyyən eləyə bilərik ki, bizim bədənimizdə həmin maddələrdən hər hansı biri çatışmır? Belə deyək, istər uşaqlar, istər böyüklər, ilk öncə onlarda ilkin əlamət kimi yorğunluq, əzginlik. İnsan daimi yorğundur, daimi əzgindir, şikayət olur. Uşaq da valideyindir, əzgindir, halı yoxdur, şikayətlər olur. Bəzən elə bilirlər, uşaq sadəcə elə belə eləyir, amma bu anemiyanın göstəricisi ola bilər. Eyni zamanda saç tökülmə, küllü miqdar saçın tökülməsi fəsildən asılı olmayaraq. Dəridə quruluq əlamətləri, dırnaq qırılmaları, ağız ətrafı çatlar əmələ gəlməyə, bu artıq bizə anemiyanın siqnalını verir. Ya eyni zamanda dəri rəngi solğun olur, bəzən çirkli dəriyə yuyulmamış sanki elə bir dəri rəngi ola bilər. Və yaxud da gizlin sarıya çalma, sanki sarılıq tipi, amma sarılıq xəstəliyi deyil, bu tamamilə başqa bir şeydir. Eyni zamanda daxil orqanlardan belə ürək çırpınmaları, biraz tez yorulma, iş gördü görmədi, yandığı yerdə ürəyin çırpınmağı, təngi nəfəsliyin əmələ gəlməyi bizə artıq və eyni zamanda belə deyək, sümüklərdə, oynaqlarda ağrıların olmağı özünü artıq anemiyanı göstərir və bir xəstəliyi var, pika xəstəliyi. Buna deyilər, öyrəşilməmiş qidaların qəbulu. Məsəl üçün, qan azlığı olan uşaqlar, böyüklər qum yeməyə, torpaq yeməyə meyilli olurlar, xoşlayırlar. Bu da artıq bizə siqnaldır. Yəni, biz bunu gözdən qaçıra bilmərik. Baş ağrıları, möhkəm baş ağrılarının əksərən səbəbinin arxasında qan azlığı dayanır. Gülbaş xanım, bu xəstəliyə kimdə və hansı yaşda adətən rast gəlinir? Belə deyək, qan azlığının yaş həddinə böləndə bir var fiziyoloji andan gəlmə ola bilər ki, hamilə dövründə qadınlarda əmələ gəlsin. Bu, normal bir şeydir. Çünki dölün inkişafına qan gedir. Ona görə dəstək olmalıdır hamilə qadınlara. Daimə xüsusən fol dəstəyi, fol turşusunun çatmamazlığı anemiyə və dəmir dəstəyi olmalıdır. Amma anası hamiləlik vaxtı anemiyə keçirmiş qadınların uşaqları artıq risk qrupasındadır qan azlığına. Eyni zamanda yeni doğulmuş uşaqlar, vaxtından qabaqda olmuş uşaqlar daha çox qan azlığına meyli, onların tələbatı çox olur. Südəmər dövrdə 2 yaşa kimi olan uşaqlar, çünki onları sürətlə böyümə, boy artımı, çəkə artımı gedir deyənə, onlara qan azlığı daha çox özünü göstərə bilər. Bundan başqa yenitmə dövründə, o da yenə inkişaf dövrdə, yeni formalaşma dövr, reform dövrdə orqanizman deyə, boy artımadır, hormonal değişiklidir deyənə, yenə qan azlığı özünü übrüzə verir və bir çox xəstəliklərin fonunda, məsəl üçün, daxili orqanların qastritdir, ezofagitdir, xoralı kolitdir, bunun nəticəsində qan azlığı əmələ gələ bilər. Keçirilmiş infeksiyon xəstəliklər, xüsusən qeyd edeyim ki, COVID infeksiyası yayılmışdır. COVID-dən sonra həmin ərəfədə yoxsa qalmış insanlar hətta belə 2-3 ay sonra istər böyük, istər uşaqlara kəskin qan dəyərlərinin düşməyi olur. Anemiyə göstərir. Hətta belə deyək, ağır forma, aplastik anemiyə kimi gələ bilər ki, burada sümüklü köçürülməsi lazım, ağır forma. Amma yüngül forma yenə deyək, həmin belə deyək, o valideynlərə, o pasientlərə
məsləhət görərdik ki, COVID-dən bir 2-3 ay sonra qan dəyərlərini nəzarətdə saxlasınlar. Aha. Ümumiyyətlə, biz bilirik ki, insan orqanizmi, bədəni özü-özünü bərpa etmə xüsusiyyətinə malikdir. Və məsələn, qan azlığı olanda da onu axı bərpa eləmək xüsusiyyətinə də malik olmalıdır. Bax, bunu biz necə bərpa edə bilərik? Məsələn, bu qidalardan mı asılıdır? Müxtəlif qidaların biz daha çox qəbul etməyə başlamalı ki, o qan faizimiz yüksəlsin, qan dəyərlərimiz yüksəlsin. Yoxsa sırf dərmanlardan, dərman müalicəsi ilə bunu biz bərpa etməliyik? Qəşəyin sualdır, belə deyim. Birinci növbədə keçirilmiş istənilən infeksiyon xəstəlikdən sonra bir ay müddətində qan dəyəri aşağı olur, dəmir qan azlığı əmələ gəlir, o normaldır. Bir ay, ay yarımıncı orqanizm özü-özünü bərpa eləyir. Əgər eləməsə, biz burada artıq medikamentoz müalicəyə keçib, kömək eləməliyik. Digər hallarda qan azlığı nədən yaranır? Qan azlığı düzgün qidalanmamanın nəticəsidir. Sağlam qidalanmamanın nəticəsidir. Yəni, bir tərəfli qidalanında. Məsəl üçün, uşaqlar ancaq makaron yiyən, ancaq kartoşka yiyən uşaqlarda. Çünki, belə deyək, dəmir heyvanı mənşəli qidaların tərkibində daha çoxdur. Eyni zamanda da tünd yaşıl bitkilərin, bitkilərdə də klorofil tərkibində olur. Bitki mənşəli dəmirdə var. Amma ən çox daha sorulan, orqanizmə daha doğma gələn, tez həzmlədik, heyvanı mənşəlidir. Ətin tərkibindədir. O əti az yiyən insanlarda ya da və yaxud da belə deyək, fərqi yoxdur. Mərcidə də var, paxlalı bitkilərdə də var, dəmir göbələyin özündə var, dəmir var. Amma o qidalar qəbul olunmadıqda insanda elə böyük-kiçik fərq qoymadan qan azlığı yaranır. Və ikinci səbəb, mən normal qəbul edə bilərəm bunu, amma mənim sağlam həyat tərzim, oksigen, belə deyək, normal atmosferdə olmaya bilərəm, sorulma qabiliyyətim zəif ola bilər, mədə bağırsaq sistemin sorulması zəif olanda da bizdə qan azlığı gəlir. Ona görə nə məsləhət görür? Birinci, düzgün qidalanma, belə zəngin qidalanma, hər qidamızda tək monoton qidalanma olmalı deyil. Mümkün qədər əti, belə deyək, əhsiyyə eləməməli. Amma çox miqdarda yox, müəyyən qədər. Bundan başqa tərəvəz qidalarını əhsiyyə eləməməli. Məsələn, çuğundurdu, yenidirəm, paxlalı bitkilərdir, göbələkdir. İnduşqətdir, çox məsləhət görürük ki, dəmir içində çoxdur. Yəni, indi hal-hazırda internetə istənilən valide insan insan, internetə yazanda dəmir nədə çoxdur, üzə çıxır. Bunun minimumuzdan onları əhsiyyə eləmirik. Eyni zamanda onları qəbul elədi, yanında mütləq, belə deyək, tərəvə salatlarına limon sıxılma deyirlər. Və yaxud da vitamin C ilə zəngin olan hər hansı bir portakal da ola bilər, kivi də ola bilər və yaxud da ki, greyfrut sıxılması. Çünki o dəmirin artıq sorulmasını bizə kömək eləyir. Ət qəbul elədiyimiz zaman o cür turşuluğu yüksək olan qidalardan qəbul eləməliyik ki, rahat olur. Və bir yana qidalanma digər bir səhvimiz nədir? İndi dəbdə çox reklam olunur, ayistik, soyuq çaylar. Soyuq çay özü dəmiri özünə birləşdirib atandır. Yəni, mən qidalan, yedim qəşən zəngin dəmirli qidalan. Xaric edir bədəndən. Üstündən bir dənə soyuq çay içdimsə, o dəmir mənim bədəmə sorun. Yalnız soyuq çay mı, yoxsa adi çayda? Yox, təkcə soyuq çay yox. Adi çay belə o qədər deyil. İsti çay o dərəcə efə görəcək. Soyuq çay elmi tədqiqatlar göstərək ki, soyuq çay daha çox dəmir özünə birləşdirilmək qabıdır. Biz bu söhbəti davam eləyəcəyik mütləq, amma qısa bir reklam vasitəmiz var. Reklamlardan dərhal sonra maraqlı söhbətlərimiz olacaq. Diqqətiniz bizdə olsun. Davam edirik, dəyərli izləyicilərimiz və əlbəttə ki, reklamdan öncə həkimimiz Gülbacı Məmmədova ilə biz söhbətimizə başlamışdı və çox da maraqlı gedirdi. Buyurun, davam edirik həmin o çay məsələsi ilə bağlı. Bəli, eyni zamana danışırdıq, deməli, dəmiri özünə birləşdirib, dəmirin sorulmasını ləngidən qidalardan. Burada kofeinin adını çəkmək istəyirəm. Yəni, kofe ziyanlı bir şeydir, insan qəbul edir, amma sadəcə qida qəbulundan dərhal sonra, yəni dəmirlə zəngin qidanın qəbulundan sonra kofeini qəbul edilmək, o da onun sorulmasını ləngidir. Eyni zamanda süd məhsullarını qeyd edirlər və kalsiyumdan zəngin olan məhsulları. Amma əsasən belə deyək, daha çox bu preparat qəbuluna deyirik ki, dəmir qəbul olunan zaman kalsiy qəbul eləmək olmaz. Çünki onlar bir-birinin antagonistidirlər, sorulmalarını ləngidirlər. Yəni, qısa formada ən azından bu qidalara diqqət eləsək, daha yaxşı olar. Defisitli anemiyanın müalicəsi, Gülbacı xanım. Nə qədər çətindir? Deyək ki, ekran qarşısında bizi izləyən insanlar bundan əziyyət çəkir. Onlara hansı məsləhəti və yaxud da tövsiyəni edə bilərsiniz ki, bu qorxulu deyil və yaxud da bu qorxuludur, nə edin? Yəni, belə deyək, defisitli anemiyanın ilkin əsas istənilən xəstələrə əsas vacib şərt diaqnozun qoyulmasıdır. Yəni, biz birinci, əgər kim, hər hansı bir insan özündə şübhələnirsə ki, məndə anemiya ola bilər,
əsas saydıqlarımızda mütləq birinci növbədə qan müayinəsi olunmalıdır. Qan müayinəsini ümumi qan analizi ilə verə bilərlər. Amma və eyni zamanda bizim klinikada həyata keçirilən qarasahili mikroskopiya üsulu var. Canlı qan analizi qulaqdan götürülür və 10 dəqiqənin içində bütün orqanizm haqqında məlumat vermək olur. O daha tez və bizə konkret qərar verir ki, nə problem var. Amma o nəticədən şübhələnəsə həkim istir həkim olur. Biz ümumi qan analizi şübhələnəndə biz deponu yoxlama. Birinci növbədə qanda deponun yoxlanmasıdır. Deponu yoxlayırıq. Əgər dəmir depomuz zəifdirsə, biz artıq orada qida ilə tənzimləmə olmur. Əgər depo normaldırsa, amma ümumi dəyərlərdə azalma varsa, qida tənzimləməsi veririk. Mütləq menyu düzəlilməlidir. Sağlam qidalanma. Yəni burada dieta getmir, burada sağlam qidalanma təmin olunur. Əslində dieta özü də sağlam həyat tərzi deməkdir. Sadəcə insanlar onu yanlış anlayır ki, aç qalmaq kimi dəyərləndirir. Elə deyil. Dieta doğru qidalanma. Doğru qidalandığınız zaman istər-istəməz o bədəndəki lazımsız maddələr xaric olmağa başlayacaq, vitamin balansınız, mineral balansınız normallaşacaq və bədəniniz də qaydasına düşəcək və arıqlayacaqsınız, yəni fit görünümə sahib olacaqsınız. Ona görə dieta qətiyyən düşünməyin ki, aç qalmaq deməkdir. Xeyr. Amma dietanın da növləri var. Yəni bu o demək deyil ki, insanlar var ki, ancaq nə bilim suyla və yaxud da hər hansı bir xurma dietası var məsələn, mənə görə çox məntiqsizdir. Gün içində 10 gün həkim indi məndən daha yaxşı bilər. Bir həftə insanlar su və xurma yeyirlər. Onun da faydaları var. Amma bu o belə olmamalıdır. Bir həftə mən düşünürəm ki, sonra yeyəndə bədən onu orada belə bir nüansa toxunaq. Dieta belə deyək. Biz həmişə çox məsləhət görürük ki, məsələn, yaşıl detoks deyirik. Tərəvəzlərlə qidalanma, amma yaşıl bitki qəbul edək. Sadəcə sırf bir qidanla qəbul edəyəndə orqanizmdə belə bir yaddaşı var. Mən ac qoydunsa, sonradan gələn yeməyi mən depolaşdıracam. Bir yəni 10 gün mənə ac bıraxandan sonra mənə bir damcı suda versən, mən onu depolaşdıracam. Artıq mən, çünki ac qorxub. Ona görə belə deyirik ki, qəşəyən düzgün qidalanma. Səhər səhər zəngin qidalanın, günorta biraz onu azaldın, axşamı lav az. Mümkünsə bəzi adamlar axşam qidalanmaya da bilərlər. Bu cür olanda orqanizm artıq ona lazım deyil. Səhər alıb deyənə yaddaşının ac toxdur. O mexanizmdir. Biz səhər ona ac qoyub, gün orta az verib, axşam güclü qidalananda çarşıb və tamamilə qidalanmanın da pəhrizin də növləri var. Tamam hər şeydən kəsib, ancaq monoton qidalananda bu həm effektini görmürük. 3 ay effekt verir, 3 aydan sonra kəskin 2 qat kökəlmə gedə bilər. Eyni zamanda da bədəndə mineralların orqanizmin zəifləməsini gətirib çıxarır. Ona görə biz xüsus edirik. Sağlam qidalanma. Sağlam qidalanma pəhriz deyil, sadəcə nə ziyanlı şeyləri çıxardır. Həm biz orada xüsus dieta verirəm pasiyentlərimə, mən özüm şəxsi hazırladım. Bu qidaları qəbul eləmək. Bunlar sənin orqanizmin ziyandır. Detoksu körlayır, drenaj sistemi körlayır, pozur. Ona görə bunları eləməsən artıq kömək eləmiş olursan. Qalda müalicəsinə eyni zamanda diaqnostikanı aparandan sonra müalicə baxırıq, haradan qaynaqlanır. Əgər birincili sırf mənim qidalanmamla əlaqədardırsa, biz qidalanmanı tənzimləyirik və orada köməkçi dəmir preparatları lazımsa yazırıq və ya da B12 fol lazımsa. Yox, əgər bu ikinci anemiya orqanizmdə, xüsusən uşaqlarda və böyüklərdə ola bilər ki, məsələn, bağırsaq iltihabı, xranki iltihabı bağırsaq problemidir. Mən ona nə qədər dəmir preparatı versəm, effektini görməyəcəm. O problem iltihab götürülmədən. Və yaxud da hormonal dövr olur, yeni etmələrdə olur, qanaxmalar formasında ola bilər ki, o qanaxmanı dayandırmadan dəmir preparatı verməyin boşuna da effektdir. Yəni, birinci kök səbəbi götürəcək, o müalicə olunur, ondan sonra çatmamazlığı yerinə qoyuruq və qeyd edelim ki, o qədər qorxulu bir şey deyil, amma vaxtında düşmək lazımdır. Vaxtında üstünə düşməyində bizə belə bir fəsadlar verir. Uşaqları boydan inkişafdan qalma, çox müraciətlər var, boy inkişafı qalma, çəkidən qalma, müxtəlif gəzirlər, müxtəlif müalicələrlə effekt olmasa, amma kökündə sadəcə dəmirin azlığıdır, qan azlığı dayanır. Və yaxud da böyük müxtəlif tez-tez xəstələnmənə müraciət edirlər, dəfələrlə gözəl müalicələr alıraq, effekti yoxdur. Niyə? Çünki onun qan dəyərləri aşağıdır. Qan dəyərlərini qaldırmadan mən o tez-tez xəstələnmə, infeksiyalardan heç cür qoruya bilmərəm, mümkün deyil. Təşəkkür edirik Gülbacı xanım. Qeyd edək ki, dəyərli izləyicilərimiz, qonağımız, pediatr, naturopat, bioloji təbabət klinikasının Sumqayıt filialının həkimi Gülbacı Məmmədova idi və defisitli anemiyadan danışdıq, onun müalicəsindən, vaxtında aşkarlanmasından və əlbəttə ki, bizim sağlamlığımıza yetirə biləcəyi xəsarətlərdən danışdıq və əlbəttə ki, efir boyda biz həkimimizin nömrəsini orada qeyd eləmişdik. Siz də efirdən sonra mütləq şəkildə sizi maraqlandıran suallarla bağlı həkimimizə müraciət edib ünvanlaya bilərsiniz və sizə təşəkkür edirik. Gəldiyinizə görə bu sual. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.